Bizdən sual verilir. Aşağıdakı əmtəələrdən hansının elastik tələbətə malik olması ehtimalı daha çoxdur? Cavablardan birini seçin. Videonu saxlayıb bu sualı cavablandırmağa çalışın. Burada verilən birinci seçim çoxlu əvəzləyicisi olan dəbdəbə malıdır. Daha öncə əvəz edicilər haqqında danışanda dediyimiz kimi, əgər əvəz edicilərin sayı çoxdursa, onda tələb olunan miqdar qiymətə qarşı çox həssas olacaq. Belə ki, onun çoxlu əvəz ediciyə malik olması onu daha da elastik edir. Sonrasında isə bunun bir dəbdəbəli mal olduğu faktı var. Yəni ki, insanların buna ehtiyacı yoxdur. Məhz bu, belə onu qiymətə qarşı daha həssas edir. Yəni, daha da elastik olur deyə bilərik. Bu, yaxşı namizəd kimi görünsə də, gəlin yenə də digər seçimlərə nəzər salaq. Az əvəzləyicisi olan zəruri istehlak malı. Bu tam tərsidir. Əgər bu zəruri istehlak malıdırsa, onda o daha çox inelastik və yaxud da daha az elastik olacaq. Və az sayda əvəz edici ola-ola qiymətdə dəyişiklik olsa, insanlar yenə də onu almalı olacaqlar və başqa malı ilə əvəz edə bilməyəcəklər. Bu, daha da az elastik olar. Xatırlayın, bizə ən elastik tələb lazımdır. Ona görə də bu cavabı silə bilərik. Ərzaq kimi geniş istifadə olunan əmtə. Elə indicə bu haqda danışdıq. Əgər söhbət ərzaqdan gedirsə və qiymət dəyişiklikliyi olursa, onda insanların qidaya ehtiyacı olduğu üçün yenə də tələb olunan miqdar böyük ehtimal ki, dəyişməz. Ya da ki, bu miqdardakı faiz fərqi o qədər də çox olmaz. Bu olduqca inelastik olar deyə bunun üstündən xətt çəkək. Büdcənin kiçik hissəsini əhatə edən əmtə. Bu, saqqız misalına gedib çıxır. Əgər saqqızın qiyməti 25 sentdən 30 sentə qalxsa, bu bir maşının qiymətinin 25 min dollardan 30 min dollara qalxması qədər önəmli olmayacaq. Yəni ki, qiymət dəyişikliyinə önəm vermədiyimiz kiçik şeylər. Əgər qiymət dəyişiklikliyinə önəm vermiriksə, deməli, bu daha az elastikdir. Ona görə də bu, heç cür ən elastik tələbətə sahib ola bilməz. Məhdud bir qısa müddət ərzində alınmalı olan mallar. Buna misal olaraq deyə bilərik ki, düşünün, yağış yağır və insanların növbəti 5-10 dəqiqə ərzində çətirə ehtiyacları var. Belə olan zaman onlar qiymətə elə də əhəmiyyət verməyəcəklər. Beləliklə, bu daha az elastik olacaq və bunun da üzərindən xətt çəkirik. Əgər vaxt çox olsaydı, onda insanlar əvəzləyiciləri də almağa çalışa bilərdilər. Bu halda tələbat biraz daha elastik ola bilərdi və insanlar qiymətə qarşı daha da həssas olardılar. Deməli, bu vəziyyətdə biz mütləq şəkildə A variantını seçirik.